Evin kabağını kəsirlər, bina tikirlər. Oradan havana bir də işığı kəsdilər. Hava ilə işıq gəlmir. Özü qanunsuz tikinti eləyirlər. Mən də öz etirazımı bildirmişəm olaraq və videonu çəkmişəm. Amma məhəl qoyan yoxdur. Heç kim belə... Elə bir ki, bu belə də olmalıdır. Məhəl qoymurlar. Gajinski tarixi binasıdır. UNESCO-nun kitabları, qırmızı kitabları tarixi abidədir. Buna toxunulmaz, əl vurmaq olmaz heç kürə. Dövlət memarlıq tarixini əks etdirən binadır. Azərbaycan simvoludur. Bunlar isə həmin binaya qabağında birləşdir. Yeni nəsə tikindi tikirlər ki, binayı birləşdirsinlər. Mən də icazə verməmişəm. Mən də öz etirazımı bildirmişəm ki, bu binaya toxunmaq olmaz. Amma buna məhəl qoyan yoxdur. Səhər-şəhər qoruq idarəsi hara baxıb bəllidir. Bu, öz başınağın qabağını heç kim bağa bilmir. O boyda binanı zəbt edib götürüblər. Hələ üstəlik əlavə havadan da tikirlər ki, görsünüz, dəmir qarşıq sahibini təzəliyiblər ki, binanı 2-3 mərtəbə yuxarıya qədər qaldırsınlar və bunun havadan şimaldan gələn küləyin qabağını kəsinlər, havanın qabağını kəsinlər. İnsanlar buradakı binada yaşayan insanlar boğulsun havasızlığına. Bunlar ancaq özlərini fikirləşirlər. Neyin bağasını olursa olsun, harada oldu, necə oldu, nə oldu, tiksinlər sən. Sən nə bezmisən, biz də bezmişik həyatdan. Siz, bunlar elə ediblər ki, insanlar özünü necə deyərlər, qəst eləsin. Bax, mən sizə xahiş edirəm, oranı tikməyin, bax, xahiş edirəm. Özə çəkirəm video, biləsiniz. Burada belə şeylə eləməyin. Cəmaata işgəncə verməyin. Onu saxlatdır orada, xahiş edirəm. Dəfələrlə dedim ki, buranın qanunsuzdur tikilisi. İcazə yoxdur, bu damdır, havadır. Burada tikmək olmaz. Mən sizdən dəfələrlə xahiş edirəm, eləməyin. Bax, uçar dağlar, bina da uçar. Sizdə... Sizdə problemdir o. Saxlatdır onu, ay yoldaş, saxla onu. Mən sizdən xahiş edirəm, saxlayın onu. Sizdən xahiş edirəm, düşün aşağı. Düşün aşağı, buranı tikməyin, buranı tikmək olmaz. Ayıbdır, belə şey eləməyin. Mən dəfələrlə xahiş eləmişəm, 100 dəfə rəhbərliyəcə demişəm. Buranın heç bir sənədi yoxdur, qanunsuz tikilidir. Buranı tikmək olmaz, başa düşürsünüz yoxsa yox. Müdiriyyətdən kim var, çıxsın bura, danışsın, görə kimindir bu? Kim üçün tikilir, nə məqsədlə tikirsin bunu? Nə eləmək istəyirsin burada? Bir dənə xahiş eləm, çıxsın bunun yiyəsi kimdir, danışsın bizimlə. Bu cəmaata cavab versin, görək bu nə problemdir? Biz özümüzü asaq, öldürək, ataq özümüzü burada, aşağı. Burada problem eləyəcəksiniz siz. Bir dənə xahiş eləm, o saxlatdır onu, ay yoldaş. Ay qardaşım, ay əzizim, ay yoldaş, sənə xahiş eləm. Bu işi dayandırın. Bu işi dayandırın. O istədiklər kimi bu binanı tikirlər. O Dom Gajinskin divarına sökülədə bilər, istinad divarına. Bu qırmızı kitabda olan binadır. Bunu təhlükə gözləyir, böyük zədə gözləyir buranı. Amma bunlar heç kimi məhəl qoymurlar. Buranı kim tikir, necə tikir, nə məqsədən tikir, hansı qola tikir. Heç kimi bəllidir, demirlər. İzlədirlər, bax, bax, göz bulan onu çıxartırlar. Buranı da o dama qədər tikib bağlamasın. Hansı ki, burada binaya şimal küləyə gəlir, hava gəlir, çıx çıxır, onun qarşısını alırlar. Baxın. Baxın. Böyle. Otel tikirlər, kimisin tikirlər, nə tikirlər, bəllidir. Burada Orxan müəllimdir, tikintiyə nəzarətin. Burada Anar Məndi Praraq, Siyahşah Qoru İdarəsindən çağırmışam, nəzarətçidir Orxanlar.
baxsın, görsün, buna icazı yoxmuş, əfəsusən. Bunlar yuvarı qaşınma adı ilə bu tikintiyə başlayıb.